Ölkədə yol infrastrukturunun yaxşılaşdırılması və beynəlxalq standartlara uyğunlaşdırılması istiqamətində Azərautoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən sistemli fəaliyyət həyata keçirilir. Son illərdə avtomobil magistrallarının genişləndirilməsi, respublika və yerli əhəmiyyətli yolların yenidən qurulması və tikinti layihələrinin davam etdirilməsi ilə bağlı mühüm tədbirlər həyata keçirilir, bu sahəyə davamlı və iri həcmli investisiyalar yönəldilir. Dövlət başçısının tövsiyə və tapşırıqlarına uyğun olaraq ölkədə avtomobil yollarının yenidən qurulması və reabilitasiyası istiqamətində həyata keçirilən işlərin davamı olaraq Azərautoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən Tovuz rayonunda strateji əhəmiyyətə malik 3 istiqamətdə avtomobil yollarının yenidən qurulması işləri aparılır. Söhbət Ağdam, Yuxarı Öysüzlü, Əlibəyli və Hacalı kəndlərinə gedən avtomobil yollarından gedir. Tovuz, Ağdam, Yuxarı Öysüzlü, Əlibəyli, Hacalı avtomobil yolunun ümumi uzunluğu 11 kilometr təşkil edir. Layihə üzrə yol 4-cü və 5-ci texniki dərəcələrə uyğun olaraq yenidən qurulur. Tovuz, Ağdam və Əlibəyli, Hacalı kəndlərini birləşdirən yolların ümumi eni 10 metr təşkil edir. Bura 6 metr enində hərəkət isə və hər bir istiqamət üzrə 2 metr enində çiyinlər daxildir. Ağdam, Yuxarı Öysüzlü kəndlərini birləşdirən yolun hərəkət hissəsinin eni 4,5 metr və hər bir istiqamət üzrə 1,75 metr enində çiyinlər olmaqla ümumi eni 8 metr təşkil edir. Əvvəllər torpaq və çınqıl örtüklü olan yollarla vətəndaşların xüsusən payız qış mövsümündə gediş-gəlişi xeyli çətinləşirdi. Vətəndaşların üzləşdikləri bu problemi aradan qaldırmaq üçün Azərautoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən həyata keçirilən layihə çərçivəsində zəruri olan yerlərdə yolun yararsız quruntu qazılaraq çıxarılır. Əvəzinə xüsusi material tökülərək kipləşdirmə işləri aparılır. Yeni yol yatağı və yol əsası inşa olunur. Yolun hazır olan hissələrində isə artıq asfaltlanma işlərinə başlanılıb. 11 kilometr uzunluğunda olan yolun 7 kilometrlik hissəsinə bir qat olmaqla yeni asfalt beton örtüyü döşənir. Ümumilikdə yolun 60.000 kvadrat metrdən çox sahəsinə 2 qat olmaqla yeni asfalt beton örtüyü döşənəcək. Layihə çərçivəsində Azərautoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən Ağdam Yuxarı Öysüzlü kəndləri arasında Tovuz çayı üzərində yeni avtomobil körpüsü də inşa edilir. Körpünün ümumi uzunluğu 45 metr, eni isə 4,5 metr təşkil edəcək. Söz gedən ərazidə körpünün tikintisi ilə rayon mərkəzinə məsafə dəfələrlə qısalacaq. Körpünün yaxınlığında 50 metr uzunluğunda və 4 metr hündürlükdə istinad divarları da inşa edilir. Bundan başqa, layihə çərçivəsində yolun altından suların ötürülməsi üçün 29 ədəd müxtəlif ölçülü dəmir-beton boruların tikintisi işləri də aparılır. Bütün işlər texnoloji ardıcılığa riayət edilməklə və yüksək keyfiyyətlə Azərautoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin nəzarət altında aparılır. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb edilib. Əsaslı təmir işləri tamamilə başa çatdıqdan sonra yola 46 ədəd məlumat verici lövhə və yol nişanları quraşdırılacaq. Qeyd edək ki, Tovuz, Ağdam, Yuxarı Öysüzlü, Əlibəyli, Hacalı avtomobil yolunun yenidən qurulması ilə 4 yaşayış məndəqəsinin minlərlə əhalisinin gediş-gəlişi rahatlaşacaq, yük və sərnişin daşıması isə xeyli asanlaşacaq.